çinlini al şurada. Sen almasan kim alacaq? Al çinlini. Alma Kawasaki. Neysən Kawasaki? Nəyimə lazım bu qədər pul versin? Qiymətlərini deyin də bunların. Neçədir bu? 48.000, 48.600, 48.600. Aha. Belli değil ama. Allah. Başında Bu 4 silindir daha canavardır bu da. Bu da mənə. Kara geyimli adam. Kaska ilə belə çəkirəm də qolum qırıldı. Balacanı heç nə bəyəndirənmədik. Gedirik Toğrulun yanına. Yenə də başa sallam, sən bilirsən. Gedək balacan Racing, Aha. onun abzoru da başqadır, aerodinamikası da başqadır. Okay. Var street. Streetdə məndə abzor belə açıqdır. Yəni mən sola sağa mən başımı belə qoymuram. Mən həmişə düppədüz dururam, mən sola sağa görürəm. Hə, mənim videoma bax, sən. Amma mən, yəni mən bu Elə bir kaskanı fonca aparır. Yox, elə bir toy kameramanıyam.